Ağca, sənə danışırsan. Demək istəyirəm ki, bundan sonra aranızdan çəkilirəm. Rahatlıqla bir yerdə ola bilərsiniz. Mən heç nə başa düşə bilmirəm. Bu nə deyir? Gəx əl-ələ tutursuz, gəx aranızdan çəkilirəm deyirsən. Hə, Sadiq, bu nə deməkdir? Valla, mən də başa düşə bilmirəm. Bugünə kimi sizə çox pis deyiləmişəm, bilirəm. Əvvəl fikirləşirdim ki, Sadiq bəlkə məni sevdi. Amma vaxtla gördüm ki, olmur. Əksinə, üçümüz bədbəxt olacaq. Yenə nə plan qurmuşsan? İstirsən inan, istirsən inanma. Heç bir planım yoxdur. Nə deyirəmsə düz deyirəm. Hə, bu başqa məsələ. Bax, bu oldu konkret söhbət. İndi gedə hazırlaş. Mən gələk biraz fikirləşim. Amma Rəşadın ətrafında gələk çox olasam. Biraz maraqlan onu ilə. Sən narahat ol. O mənim işim. Bəs mənim niyə bundan xəbərim yoxdur? İndi dedim də, xəbərim oldu. Rafiqman, belə məsələyə gəlmə də götürdü eləyim. Bir də ki, dediyiniz vaxt birdən Ramazan ayına düşsəniz olacaq. Hə, nə olar ki? Əgər Ramazan ayına düşsə, düzdür, mən özüm oruç tutmasam, amma oruç tanrı çox böyük hörmətlə yanaşaram. Onlar yanında nə yerəm, nə içərəm? Bizim toyda yemək-içmək iftardan sonra olur. Yaxşı. Sən yalan danışırdın. Bəs Sadiq niyə belə eləyirdi? Mən... Sadiqi. Mən məcbur eləyirdim. Şantaj eləyirdim. Özüm hər şeyi sənə başa salacam. Aca, biz səndən söz danışmışdıq. Sadiq, qoy danışsın. Nə gizlədirsiniz məndən? Neyiniyim mən? Bir tərəfdə sevdiyim qız ailəsini razı salıb. Bu tərəfdə də toyumun vaxtı belə danışılıb. Filana bunu necə eləyə bilərəm? Necə deyəcəm, necə başa salacam ki, başqası eləyə bilərəm? Onsuz da bu günə qədər onun gözü yaşlı qoymuşam. Bu dəfə bunu eləyə bilmərəm axı. Hə, qızım, həyat balam məni işə götürdü. İnşallah, hər şey yaxşı olacaq, Xalidə qızım. Bundan sonra da dərman problemi yaşamayacaq. Qoy işləyim, səni istirahətə də göndərəcəm. Haa, hansı ölkədə istəsən gedib istirahət eləyəcəksən. Deyirlər, adam gəzə-gəzə sayılır. Haa. Xalidə, yatdın qızı? Xalidə, qızım, nə oldu yenə sənə, Xalidə, qızım. Allah Allah. Mənə çatmadı. Anlamadım, o mənim telefonu niyə götürmədi? Onu mənə gizlətdiyin ola bilər. Altay, qısqanclıq vaxtı deyil. Sən Şəbnəmi bizdən də yaxşı tanıyırsan. Bilirsən ki, o səni aldatmaz, vəssalam. Bilirəm, aldatmaz. Şübhələr
içimi dağılır, inansın. Altay, böyle şüphelere göre minlerle aile dağılıb. Eğer şüphelenirsense, ya kızı koy qabağa, bütün şüphelerin hakkında ona de, ya da ki bu söhbəti yerli dibli bağla geçsin. Onsuz hamı bilir ki o seni necə sevir, vəssalam. Bilirim, sevir. Yaxşı, gelin görüm neyinlerim. Cid. Hayat. Sadiqi mən məcbur edirdim. Hədəliyirdim. Hədəliyirdim ki, mənlə əgər evli qalmasa, səni öldürəcəm. Ola bilir ki, mən istədiyimi eləyə bilərəm. Dediyimi eləyəcəm. Yaxşı, bəs fikrimi niyə dəyişdin? Pis insan olmaqdan yoruldum. Bundan sonra insan olmaq istəyirəm. İnsan kimi yaşamaq istəyirəm. Sadiq de seni çok sevirdi diye her dediğime boyun eğirdi. Ama ben görürdüm o ağlayır. Bundan sonra onu ağlamanı istemiyorum. Neyse uzatmayayım. İstiyorum ki bundan sonra bir yerde olasız. Hiç ayrılmayasız. Hayır. Ne zamansa ayrılsaz. Bilin ki bu mənim əlimlə olmayacaq. Ver mühasibatlara qoy imzalasınlar. Neyinirsən bala? Hələ yaxşı gedir işlərim. Sənə demişəm bir şey gecikmə. Sən yenə gecikdin ama. Hep bir damcı gecikmişəm sənə. Bir damcı. Adam lazımdı. İş dalıcı göndərməliyəm. Buyur. Ama sən de bilirəm ki yaratmayacaqsın. Sən mənə nə vaq iş tapşırdın ki mən onu yaratmadım. Bak, hastahananın bütün köhnü ləvazım atar, hamısı dəyişməlidir. Yeniləməliyəm hamısını. Rab yaxşı. Siyahsını verməliyəm, mən özüm əll eləyim. Sənə? Hə, mən nikdir də o. Amma sən heç narahat olma, sən tək olmayacaqsan. İşçilərdən biri də gələcək. Neynirsən əziyyət verib, tək də eləyərəm. Get, get, başa salalım, get. Nə oldu həkim? Özünə gəldi? Özünə gəlib, amma vəziyyəti ağırdı. Həkim, nə lazımdırsa deyin bizə eləyək. Hələ ki, bir söz deyə bilmərik. Nə demək istəyirsiniz? Allah izlən cavabını da özlərim. Salam. Necəsən? Haradasan? Bəlkə görüşək? Niyə? Xəstə zat deyilsən? Nəsə lazım olsa zəng elə. Həmin dəqiqə yanındayam. Hələlik, sağ ol, canım, sağ ol. Dayan. Bir söz deməyəcəksən? Məncə deməyə söz qalmayıb. Qalıb, həyat, qalıb. Bizim hələ danışmağa çox sözümüz var. Sən ola bilər. Amma mənim deməyə sözüm yoxdur. Bütün istərim ölüb. Mən niyə çağırmısan bura?
Rəşad mənə bugün iş tapışırmışdı. Mən də onu həll elədim. Demək istəyirəm ki, sənin də nəfişin var idisə, artıq onu həyata keçirməyin vaxtıdır. Bilirəm sənə iş tapışırdığını. Mənim də elə o işlə bağlı sənə bir tapışırdığım olacaq. Necə yəni? Rəşad xəstəxanaya alınacaq şeylərin siyahısını sənin yanında imzalayırdı, hə? Hə, mənim yanımda imzalayır. Deməli, sən xəstəxananın sənədini Rəşada imzalatdıra bilərsən. Başa düşmədim. Bu boyda içməyin qabağında başa düşsəydin, çaşardım. Bax, bu sənədi mən indi verəcəm sənə. Sən də aparıb bunu qatacaqsan xəstəxanaya alınacaq şeylərin siyahlarının içinə. Rəşada imzalatdıracaqsan, qutardı getdi. Dayan, dayan. Rəşad axı sənədləri imzalamamışdan əvvəl hər halda oxuyacaq onu. Siz eyni sualı verirsiniz. Sevinmirsiniz. Çünki biz sənə inanmırıq. Bilirəm, inanmırsınız. Elə ona görə də istəyirəm ki, bugündən sonra məni ilə tanımayasınız. Başqa cür tanıyasınız. Mən bildim ki, zorla bir insanın yanında saxlama olmaz. Məcburən özü öyrətmək olmaz. Yanında ola bilər, düzdür. Amma o insan ürəyində ola bilmərsən. Axıtdığı göz yaşında ola bilmərsən. Tutduq əlində ola bilmərsən. O qədər şeylər eləmirsən ki, o qədər yalan danışmırsan ki, adam sənə inanmağa gəlmir. Bilirəm. Bilirəm, inanmırsan. Sən də bilirsən ki, mən səni sevirəm. Həmişə də sevəcəm. Bilirəm, həyatı sevirsən. O da səni sevir. Mən artıq amarabızda. Ona görə çəkildim kənara. Bundan sonra nə deyəcəksən heç nə? Amma sənə bir söz deyim. Arxayın ol ki, mən heç vaxt sənin babanın qatil olduğunu həyata deməyəcəm. Buna görə həyatı itirmə. Əksinə, ged onun ürəyini al. Yoxsa ömürü itirəcəksən. Başa düşürsən də mən nə deyirəm. Nofel, eşitirəm. Nə oldu, nəyə çağırmışsan? İçiliyin vaxtını dəyiləşdirsən. Fidan, başqa bir məsələ haqqında danışmaq eləyəm sənə. Uf, Nofel, yenə nəsə problem çıxıb.
Bircə demək ki, indi gələ bilmirəm. Bax, Nofel, evdəkiləri, anamı, atamı, qardaşlarımı, hamını başa salmışam ki, biz bir-birimizi sevirik. Biz xoşbəxt olacaq, bizə hər şey alınacaq. Bircə demək ki, evlənmirəm. Yox, yox, mən elə bir söz demədim. Yoxsa nə deyəcəksən? Başqasını sevirəm, başqası ilə xoşbəxt olmaq istəyirəm. Sakitləş, sakitləş. Nofel, ürəyim partladı, de qutar. Danışacam oğlum sənə. Nofel, uzun-uzağa danışmağa ehtiyac yoxdur. Bircə kəlmə, sevirsən yoxsa yox, evlənəcəksən yoxsa yox, hə yoxsa yox. Evlənirəm. Can, ona görə narahat imiş. Olar. Olca. Hoş gelmişsin, değil mi? Hoş geldin. Necəsən? Yaxşı. Eşittim, təzə holding açmışsınız. Geldim seni təbrik edeyim. Çok sağ ol. Adamın inanmağı gelmir. Hem sen bacımı tapdın. Həyatı, həm də ki, səninki mənim oğlu var. Buyur, bağcan, yaxşı görsən bürsən. Buyur, otur, rahatlı söhbət edir. Niyə ağlayırsan, ağacın? Əsası da ki, dayağım yoxdur, heç kimim yoxdur. Bəs, Sadi? Sadi ilə həyatın vəsiyyətinə görə evlənmişdim. Sən onu sevirsən axı. Nə deyim? Nə deyim? Hər şey elə görünürdü. Məcbur idim. Hamını inandırmağa məcbur idim. Qızım, narahat olma, yanındayıq. Bilirəm, ata, vəziyyətim elə də yaxşı deyil. Düzün deyil. Mən öləcəm. Ay, qız, nə danışırsan? Ölmək nədir? Müalicə lazımdır, onu da eləyəcəyik. Əgər belədirsə, mənə işini gizlətim. Heç olmasa, axırıncı dəfə ağacanı görürəm. Xalidə xala, biz sənə işini gizlətmir yaxı. Narahat olma, hər şey yaxşı olacaq. Ağıllısan da sən. Birdən həyat nəsə bilsə. Qulaq as. Əgər kimsə ona nəsə deməsə, həyat heç nə bilməyəcək. Nə vaxta qədər, hə? Birdən nəsə öyrəndi, fikirləşmirsən, nə olacaq sonra? Mən onu geri qaytaracaq. Mən ona sübut eləyəcəm ki, mənim heç bir günahım yoxdur. O sənə elə gəlir, Sadiq. Yaxşı, bəs sənə ol. Nəsə problem var? Yox, nə problem olacaq ki? Mən gəldim ki, sənə məsləhət verim. Nə deyim də sənə? Özün nə istəyirsən, elə deyiləm.
Yine alınası şeyler olacak yoksa ben gidebilirim. Yo, ara gelirsem. Hele senden işim var. Bak alınası şeyler yoldan çıkıp kalıp bazıları. Görsen. Ver cedim oğlum diyor. Cedim oğlum canım. Yo, gerek ben imzalayayım ki bu kalteri yapılarsın da. Bəli. Bəli, mən onları verim. Həkim. Halıdan ev aparaq. Siz nə danışırsınız? Mümkün deyil onu bu halda ev aparmaq. Vəziyyət siz fikirləşdiyiniz qədər də asan deyil. Biz Xalidə xanım bu vəziyyətdə ev buraxa bilmərik. Çox sağ ol. Mən də istəyirdim, sənə sürpriz eləyim. Ehtiyac yoxdur. Həyat. Mənim sənə ehtiyacım var. Mən səni bağışlaya bilmirəm. Vaxt var idi, mən də səni bağışlaya bilmirdim. O başqa, bu başqa. Yox, həyat. O lap pis idi. Amma mənim sevgim nifrətimi üstələdi. Danışmaq istəmirəm. Bir dəqiqə daha. Gəldim. Ramin, buyur keç. Səndən nəcəb? Dəvətnamə paylayıram. Buyurun. Kimin toydu? Rafiq mənim kızı Nəzrinə. Sağ ol, Nəzrinə hərə gedir? Bəy kimdir? Rafiq mənim köməkçisi Nəvfəl. Oğlum, biz az arzına gedin. Ha, buyurun. Bir tanem. Ay Rəşad, ay bala, bu sənətlərə imzaat vaxtında gedim gəlim də. Tələs misən? Yox, tələs minəm, elində sənəmi hövsələm qalanır. Ay oğul, bunların hamısını durub bir-bir oxuyacaqsan, eşi qol çək, sənətli də.
Şəbnəm! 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 Nəsə olub sənə Şəbnəm? Ay bala, qapını niyə sındırırsan? Nəsibə xala, qapını açmırdınız. Şəbnəm nəsə olub? Yoo, yatmışdım. Qapının səsini eşitməmişəm. Hə, Şəbnəm hanı? Şəbnəm? Şəbnəm evdə yoxdur. Mənə bildim, sən onu sevirsən. Və onların arasına girmək istəyirsən. Elə şey olmuyor. Hər şey göründüyü kimi deyil. Amma Araz, xahiş edirəm. Bu danışdıqlarımız ikimizin arasında qalsın, heç kim bilməsin. Narahat olma olsun. Mən sənə sözünü deyib kiməsə deməyəcəm. Özün də yaxşı bilirsən ki, sən mənim üçün dəyərsən. Çox sağ ol. Sən də mənim üçün dəyərsən. Özü də çox dəyərlisən. Araz. Sən elə bilmə, sənin mənim üçün elədiyin fədakarlıqları mən görmürdüm. Ya da görmürəm. Hamısını görürəm. Elə ona görə də şans vermək istəyirəm. Əgər bilmirəm, alınarsa evlənə də bilərik. Əgər sən istəsən. Məni sevirsənsə, çıx get. Elə səni sevdiyimə görə getmirəm. Onsuz da mən sənə barışmayacağım. Barışacaqsın. Get! Sənin mənə gözün çatmaz. Sadiq, çox əsəbiyəm. Həyatım, mən sənin yanında olanda heç əsəbləşmirəm. Bəs də Sadiq, nə olar, məni tək bırax. Yorulmuşam, sevməkdən də, sevilməkdən də. Tək qalmaq istəyirəm, xahiş edirəm, çıx get! Doğrudan getməyəm istəyirsən? Hə, get. Sadiq. Getmə. Bağışla məni. Mən səni çox sevirəm. Sən də məni bağışla. Mən də səni sevirəm. Bundan sonra ayrılmayıq. Nə olar, mən heç vaxt tək qoyma. Heç vaxt həyatım, heç vaxt. Heç vaxt səni tək qoymaram. Bundan sonra istəyirəm ki, sən həyatında əsas yer tutun. İcazə verirsən, gəl birbirimizə şans verək, hə? Bunun burada nə işi var? Məni sevirdi, mənlə evlənməliydi. Mən bu vaxt ərzində mənlə vaxt keçirdim də. Yaxşı, bəs Nofəl? Ondan soruşmuşsan. Mən Nofəli çoxdan tanıyorum. O heç vaxt mənim sözümdən çıxmaz. Yaxşı barışmadıq, Ebes. Elə bilirdim, bu həyatda yaşadıqların sənə dərs olub, amma görürəm ki... Amma görürəm ki, sən elə əsil bu həyata layiq imişsən. Həyat. Siz heç vaxt evlənə bilməzsiniz.